Ada Universitetində keçirilən Cənubi Qafqazın yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransın iştirakçıları Hərbi qənimətlər parkına baş çəkiblər. Qonaqlar 44 günlük Vətən müharibəsində Azərbaycan ordusu tərəfindən əldə olunmuş hərbi qənimətlərlə tanış olublar. Həmçinin onlara Ermənistan tərəfindən Gəncə Bərdə və Tərtər rayonlarına atılan raket hücumları və mülki əhalinin hədəfə alınması barədə məlumat veriblər. Bu müharibədir. Şəffaf olmaq lazımdır. Müharibədə qohumları, əzizləri ölən insanlar var. Onlara bunun nəyə görə baş verdiyini, nə baş verdiyini göstərmək lazımdır. Düşünürəm ki, kölkə gələcəkdə əməkdaşlıq etməyin müəyyən yolunu tapmalıdır. Təkcə birgə yaşamaq konsepsiyasında deyil, eyni zamanda hər iki tərəfin bir-birini anlaması kəspektində Azərbaycan öz marağında olan belə bir addım atmalı. Erməniləri iki kateqoriya bölməlidir. Azərbaycanın Qarabağ və ətraf rayonlarından vətəndaşları olan ermənilər və Ermənistandakı, eyni zamanda diasporadakı ermənilər. Bu kateqoriyalar bir-birindən fərqlənir və gələcəkdə müəyyən davamlı sülhə nail olmaq üçün atılacaq vacib addımlardan biridir and the surrounding regions then the armenians in armenia and then of course the armenians in the diaspora ya конечно для меня особенно трудно benim için hislerimi təsvir etmək çətindir çünki bu park müharibəni göstərir bura mənə bir alman kimi 1945-ci ilin berlinini xatırladır bilirik ki müharibədə gənc insanlar ölüb bu əlbəttə çox ağrılıdır lakin azərbaycan üçün şadam nəhayət siz öz doğma torpaqlarınızı geri ala bildiniz İ və biz bilirik ki, hər iki tərəfdən gənc oğlanlar öldü. Azərbaycan Respublikası prezidentinin köməkçisi Hicmət Hacıyev qonaqlara Şuşa atılan İskəndər M raketləri barədə də məlumat verib.